Saçın ucun hörmezler. El bilir ki sen benim sen. Mahnı okuyan kim, şehir diyen kim? Olmuş emme yurdumun naburanında göy yolunda. Elim günüm obam sansan. Azerbaycan, Azerbaycan. Azerbaycanda təhsil alan əcnəbi tələbələrin birinci Ümumrespublika forumu maraqlı görüntülərlə yadda qalıb. Forumda əcnəblərə ölkəmiz haqqında məlumat verilib və onların davamlı birliyinə nail olmağın yolları araşdırılıb. Bir-birindən istedadlı tələbələr bacarıqlarını göstərməyi də unutmayıblar. Elə bu Türkmenistanlı xanım kimi, Gözəl adlı Türkmen qız sarı gəlini belə ifa etməyi bacarır. Saçın ucun hörməzlər, gülü sulu dərməzlər, sarı gəlin. Bu sevda nə sevdadır, səni mənə verməzlər. Bakı Slavyan Universitetində təhsil alan Nigeriyalı Kazım isə Azəri balası olduğunu deyir və elə bu mahnını oxuyur. Azəri torpağının amımız ovladıyıq, Bakı bizim anamız olacanla bağlıyıq. Amerikalı Tim isə Səməd Vurğunun Dillər Əzbəri şeirini bizim kimi səsləndirir. Mən bir uşaq, sən bir ana, odur ki bağlayam sana. Hansı səmtə, hansı yana, hey uçsam da yuvam sansan. Elim, günüm, obam sansan. Azərbaycan, Azərbaycan. Forumun əsas məqsədi əcnəbi tələbələrin problemləri ilə maraqlanmaq və məhz onların köməkliyi ilə Azərbaycan reallıqlarını dünyaya çatdırmaqdan ibarətdir.